Çenesinde düğme düğme düğünü, gören felek elden alıp neyini? Nalesinde ayrılığın neyini, niye böyle yandırırdı bu kamın? Nedir onda bu duygunu doğuran, mayasını iniltiden yoğuran, uzaklardan vətən, vətən çağıran, bir garibi andırırdı bu kaman. Deryaların semasından adlayıp, üfüqleri qatım qatım qatlayıp, kerəmləri, əsliləri otlayıp, özü oddan yan dururdu bu kaman. Sakitliyi daxilimdən taladı, içərimdə ocağını qaladı, kösöy kimi bulun bulun buladı, yandırırdı, söndürürdü bu kaman. Dəmi göydən yağış kimi tökürdü, torpağımı şumlayırdı, əkirdi, hərdən məni göy üzünə çəkirdi, hərdən göydən indirirdi bu kaman. Qədimlərdən gələn soraq qəmidi, baladan gen düşən ana kimdi, bəlkə elə İtkin düşen gemidi, sorağını dindirirdi bu kaman. Soyuq kıştan barbəhərli yayunma, o ses yanır, gözünü yum ya yumma. Kərkəz məcid, qismətindən yayınma, sənə hikmət kandırırdı.